Herkes salam dostlar, mən Məhəmməd. Bugün sizlerle birlikte FIFA 2019 kart açılımı eləyəcəyik dostlar. Bugün mənim əvvəlki kart videolarım daha maraqlı idi. Dedim bugün də sizlere yeni də maraqlı bir video çekeyim. FIFA 2019 kart açılımı eləyik bugün. 12 ədəd açacaq. İlk videomuza düzdür, yaxşı like gəlmədi, yaxşı izlənmə gəlmədi. Amma bizim UEFA Çempionlar Liqasının kart izlənməsi 450-yə çatdı hətta. 400-ü keçib yəni. Bugün də dedim kart açılımı edeyim. Bugün de kart açılmayacak. FIFA 2019. Evvelki videomuzda 4 tane açmışız. Bugün ise 12 tane kart açacağım. Can başlayalım açılımımıza. Eğer bu video 20 like gelip Barcelona içinden 2 tane saklı çıxdı. 2 tane çıxdı. Ya, 1 tane çıxmalı değil. 2 tane çıxdı. Bunu atıq qırağa. İndi oyuncuya bax. Umtiti. Samuel Umtiti çıxdı içinden. Fransal oyuncu. Samuel Umtiti sizi çox da yəni videonu uzatma fikrim yoxdur. Real Madrid Ronaldo çıxsa bomba olar. Bir dənə saqqız çıxdı. Bəxtimiz yetirmədi pul bu qədər və Oida Asensio, Asensio çıxdı. Asensio da yaxşı qartdı. Amma mən Ronaldo'nu istəyirəm. Messi çıxsın. Ayda onun üçün üzürsən. Onsa Jordi al. Va. 2 dənə saqqız. Niye bu kadar çox çıxır? Bizim xeyrimizdir. Onu da kağızdan artıq qırağa belə. Kağızları göstermişsin. Bəli dostlar, gördünüz ya, indi bunu qoyaq qırağa. Gördünüz ya, kartlar belədir. Gəl indi bunu açıq. Gəl bunun içindən çıxacaq. Onun için görsənir. Bəli görsənir. Onun için belə açıdan başqa da açmağı belə açım ki görmeyeyim onun için. Görmədim dostlar. Çünkü kameraya bakıram ben, kameraya bakıp açtığım için görüyorum. Manchester United. Paul Pogba. Uy da o benim dostlarımla bundan yok deyir. Deysen tekçi mende çıxdı. Paul Pogba. Bəli dostlar, gördünüz elə Paul Pogba çıxdı. İndi bunu koyuram qırağa. Gəlin bu paçıqdan başlayaq. Görəyin nə çıxacaq. Oyuncu görsəm Liverpool. Salah çıxmasın, çünki Salah var. Mən istəyirəm Mane çıxsın ya da Firmino. Görünən çıxdı. Oyda Salah çıxdı, yenə də Salah. Deyəsən bunlardan da oyda yenə 2 dənə saqqız, saqqıza bağlıq. Hələ neçə dənə sağa qoydum pulumuzu da qırağa qoyaq. Oyunçular hələ ki belədir dostlar, göstərim sizə. Salah, Paul Pogba, Jordi Alba, Asensio, Umtiti hələ ki bunlar çıxıb. Gözləyin bu kağızları atım, çıxanları belə qoyum. Görəsiz. Görüm onun üçü görsənir. Görsənir. Suarez deyir deyəsən. Tam görmədim. Yənmərəm də. Saqqız. Ooo, avro. Və maskıram. Ən sevmədiyim kart deyə maskıram. 10 avro. Kimdə bu deyəsən təkcə məndə çıxdı. Təkcə məndə çıxanməz. Uyda 10 avro çıxdı. Saqqız da bir dənə. 10 avrodan bir dənə saqqız çıx. Gəlin bu kartı açıq görəyim. Görüm görsən. Oyuncu görsən deyil. Liverpool'u bu ya da. Anca deyəsən Liverpool oyuncu. Bak belə şeylər çıx. Bavaria. Thomas Müller. Tolisso. Fransa. Tolisso. Tolisso. İçindən bir dənə saqqız çıxdı. Anca 2 dənə çıxırdı. 8 bar 50 mar. 17 bar çıxır. Qırağa atıram paketleri. Bunu çevirim. Görmədim dostlar. Heç nə görmürəm. Ay da bu tərəfmiş. Porto. İlk dəfədir fərqli bir kart çıxır. Və Alex Teles. İlk dəfə idi belə fərqli kart çıxdı. Bir dənə də saqqız çıxdı. Alex Teles 10 manat çıxdı. Paketi də. Paketleri de size göstereceğim. Gəlin de bunu açıq. Belə çoxlu kart açanda adama maraqlı gəlir. Herrera. Ay da en sevmədim kart diye Herrera maskeranı. Bir dənə kart. Bir dənə pul çıxdı. İki dənə çıxdı. Bir dənəsində de iki dənə çıxsa çox bomba olar. Herrera'nı da qoyaq. Pulları qırağa qoyum. Pulları onsu da bir sizdə. Dostlar gördüğünüz yerində bunu açıram. Görümünə çıxdı. Bavaria. Bavaria'nın oyuncusu çıxdı. Paketli. Nədir?
Poşetli belə çıxdı. 8 bir dənə. 5 manat və Thomas Müller. Neçə dənə kart açdım. Somosa. Bu dəfə Somosa Real çıxsın. Liverpool çıxdı. Sadio Mane'ni istəyirəm yəni. 8-2 dənə. Bəxtimiz gətirdi. Pul 5 manat və ayda Salah yenə də çıxdı. Salah nə qədər çıxdı ya? 3 dənə Salahım var. Özünüzü hə görsəm. Sonra Bayern Münhen. Sonunda Bayern Münhen. 200 manat çıxdı bunlar. Çəkin pulları belə qoyun qırağa baxın. Pullar burdadır. Bir dənə satdız. Görmürəm və qızdım. Əslində yaxşı oyuncudur deyə. Kingsley Coman. Bəli dostlar, çıxan kartları indi baxaq. Bu qədər kartın içindən mənim düşündüyüm qədər Griezmann çıxsaydı, sonuçta bunun bulardı. Belə bu kartlar çıxdı dostlar. Görünüz üzrə Porto'dan, heç gözləmədim Porto'dan oyuncu çıxa. Asensio Real'dan çıxdı. Arxası belədir. Dostlar, baxın. Porto. Dostlar, bu video sizlərdən 20 like gələrsə, 20 dənə kart açacaq belə. FIFA 2018 World Cup kartlarından açacaq. Paketlərə baxın siz. Onunsa açıq. Paketlər. Pulları göstərmişsə. Nə qədər pul çıxdığını içindən. O qədər pul çıxdı, o qədər kart, 12 dənə kart. Çox dəsində burada bir-birinə yaxşı pullar. Saqqızları da göstərim, içindən 2 dənə çıxdı, 1 dənə çıxdı, yəni belə-belə çıxdı yəni. Yəni, əgər 3-cü bölümünü istəyirsinizsə, altdan videolarımıza like atın dostlar. Sonra isə, yəni videolarımıza like atın ki, növbəti videomuz gəlsin. Çünki kart açım videolarını daha çox izləyirsiniz. Mən də istəyirəm belə videolar açım. Bəli dostlar, videomuz buraya qədərdir. Sağ olun, salamat qalın.